Salam əziz dostlar, hər birini salamlayıram. YouTube kanalıma hoş geldiniz. Bugün Gürcü dilində biz sifət və zərfi bir-biri ilə müqayisə edəcəyik. Deməli, sifət buna Gürcücə deyirik zətsərtəvisəxəli, zərf buna isə deyirik sümnizədə. Zətsərtəvisəxəli bilirik ki, sifət bu əlbəttə ki, ismin necəliyini bildirir. Sümnizədə bu isə bilirik hərəkətin necəliyini bildirir. Yəni, feillə işlədirik biz bunu. Deməli, indi suallarına baxaq. Zətsərtəvi səxəli, yəni sifət bu rogori sualına cavab verir. Zimnizədə zərf bu isə rogor sualına cavab verir. Bunların ikisi də azəbəncə necə deyə tərcümə olunur. Rogori bu sifətin sualıdır, yəni zətsərtəvi səxəli. Rogor bu isə zərfin sualıdır, yəni zimnizədə. Deməli, sifəti biz isimlə birləşdiririk. Və necə? Rogori sualına cavab verir. Məsələ, qargi. Yaxşı. Rogori. Qargi. Lamazi. Gözəl. Rogori. Lamazi. Çudi. Pis. Rogori. Çudi. Uşno. Çirkin. Rogori. Uşno. Çikari. Sürətli. Rogori. Çikari. Neli. Yavaş. Rogori. Neli. Bunların hamısı sifətdir. Çünki biz bunların hamısını isimlə birləşdirik. İsimlə işlədirik. Məsələ, qargi bici. Ya da lamazi gogo, tsudi adamiyani, çikari mankana, neli matarebeli. Bunların hamısını gördüğünüz kimi isimlə işlədirik biz, çünki bunlar sifətdir. Rogori sualına cavab verir. Sifətdən biz zərf yaratmaq istədiyimiz zaman, yəni rogor sualına cavab vermək istədiyimiz zaman sifətləri biz vitarebiti brunvada hallandırırıq. Vitarebiti brunva, buna aid əlbəttə ki, tək videomuz var. Bunu əlbəttə ki, mənim YouTube kanalımda axtara bilərsiniz. Vitarebit brunva yazdığınız zaman o videonu qarşınıza çıxardacaqdır. Vitarebit brunvanın şəkilçiləri bilir ki, şəkilçisi bilir ki, ad şəkilçisidir. Deməli, biz bu sözlərdən, bu sifətlərdən zərf yaratmaq istəyiriksə, bunları biz vitarebit brunvada hallandırırıq. Yəni, qargi vitarebit brunvada olacaq. Qargad. İyi bilirik ki, sondan düşür və ad şəkilçisi alır. Qargad. Oldu zərf. Rogor sualına cavab verir artıq bu. Qargad, bu artıq rogor sualına cavab verir. Yəni, bu artıq zimnizədə oldu, zərf oldu. Çudi olacaq çudad. Lamazi olacaq lamazad. Çikari, xeyr, çikari bunu belə hallandırmırıq. Çikari sürətli deməkdir və bu sifətdir. Bunun zərfi olur çikara. Çikara. Neli, bu da yenə həmən cürdür, yavaş deməkdir. Sifətdir, bunun zərfi olur nela. İndi gəlin biz bunları feillə işlədək, zərf yerinə işlədək. Məsələn, qargad fıcavlob. Yaxşı oxuyuram deməkdir. Rogor fıcavlob, qargad fıcavlob. Burada qargad rogor sualına cavab verir. Çünki bu zərfdir. Hərəkətlə işlətmişəm özünü fıcavlob. Qargad fıcavlob. Yaxşı oxuyuram. Çudad fıcavlob. Pis oxuyuram. Ya da məsələn, nela davdivar. Yavaş gedib gəlirəm deməkdir. Yavaş yeriyirəm. Nela davdivar. Ya da çikara davdi var. Bunların hamısı burada zərfdir. Çünki rogor sualına cavab verir və hərəkətin necəliyini bildirir. Məsələn, matarebeli nela dadis ya da mankana çikara dadis. İspici qargat stavlops ya da ispici çudat stavlops. Bunların hamısını biz hərəkətlə işlətmişik. Deməli, yadımızda saxlayaq ki, əsasən sifətdən zərf yaratmaq istədiyimiz zaman biz sifətləri vitarebiti brunvada hallandırırıq. Vitarebiti brunvada hallandırırıq və bu olur zərf. Qargi olur qargad, çudi olur çudad, lamazi olur lamazad, uşno olur uşnod və s. Neli və çikari, bunların da zərfi neli, bu sifətli zərfi olacaq nela, çikari, bunun zərfi olacaq çikara. Strapi, bu da sürətli deməkdir, strapi, amma biz bundan zərf yaratdığımız zaman bunu da vitarebiti brunvada hallandırırıq. Strapi olur strapad. Strapi, strapad. Bax, bu, yenə strapad, bu artıq burada zərfdir və sürətli deməkdir. Normaluri, normaluri, adi deməkdir. Normaluri olacaq normalurad. Məsələn, normaluri adami, yəni. Normaluri pilmi, məsələn. Amma hərəkət işlətdiyimiz zaman olacaq normalurad. Məsələn, normalurad vçər, normalurad qitxulob, normalurad vçavlob. Və
Bəli dostlar, bugünlük bu qədər. Bugünkü videoda sadəcə mən bunun haqqında danışmaq istəyirdim. Sifətlərdən nə zaman ki biz zərf yaratmaq istəyirik, yadımızda saxlayaq ki, bunu vitare biti burunla da hallandırırıq. Amma bu hər zaman belə olmur əlbəttə ki. Yəni neli və çıxari, bunları bu iki sözü yadınızda saxlayın ki, neli bu sifətdir və biz bundan zərf yaratdığımız üçün bu olur nela, çıxari bu isə olur çıxara. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. YouTube kanalıma abunə olmağı və videolarımı bəyənməyi unutmayın. Gələn videolarımızda görüşənə dək sağ olun, salamat qalın. Qarqad.